Bu həftə Star Life-da. Şair gərək dilli dodaqlı olsun. İndiki aşıqlardan bədahətən deyənlər yoxdur. Bataqlıqdır. Biz o müğənnilərdə ola bilər, bizdə bir o qədər yoxdur. Hindistandan mənim rəsmi saytıma kommentar yazılmışdı ki, siz bunu necə eləmişsiniz? Aç mənə qəlbini yar, məhəbbət. Abırsızlıq çoxdur. Udar özlərinə deyil. Çətin olar, başarmazsınız, siz başararsınız axı. Nə olursan, ol onun birincisi olmaq lazım. O məni Azərbaycan restoranına dəvət elədi. Heç kimin həyatı ilə, şəxsiyyəti ilə oynamaq olmaz.